seçki dairələrin ilə bağlı bizə ciddi məlumatlar ki, daxil olubdu. Mən saydım artıq 33 sayılı Xətai birinci seçki dairəsi, 35 sayılı Xətai üçüncü seçki dairəsi, 60 sayılı Sayan Əkcala, 74 sayılı Lənkəran kənd, 79 sayılı İmişli, 80 sayılı İmişli Beyləqan, 81 sayılı Beyləqan dairələrinin dediyim kimi mən artıq sizin qarşınızda İlkin Səs Ermənin gedişi və onu başa çatdıqdan sonra verdiyiniz məlumata görə kifayət qədər ciddi yadlar daxil olubdu. Amma belirtdiyim kimi onlar araşdırma, ətraflı araşdırmaya ehtiyac var. Hesab edirəm ki, biz gecikdirmədən bu dairələrdən və bu gündəyə növbəti daxil olsa, əgər hansısa dairələrdən yenə ciddi şikayətlər və müraciətlər, biz demək onları ardıcıl, çox sürətlə araşdırıb, hesab edirəm ki, biz bizə ayrılmış 20 gün müddətində bu bütün daxil olan müraciətlər artıq sosial şəbəkələrdə və indi bizim əgər müraciətimizi eşidib, hansısa materialları, video materialları və digər bu və ya digər xoşagəlməz hallarla bağlı, əgər belələr, belə hadisələr baş verirsə, onlarla bağlı məlumatları mərkəzi seçki komissiyasına bu müxtəlif fərdlər mi deyim, və yaxud da partiya nümayəndələr, səlahiyyət nümayəndələr təqdim etdikdən sonra yenə də biz onları ətraflı araşdıracağıq və hesab edirəm ki, biz bu qarşıdan gələn o növbəti 20 gün müddətində arası kəsilmədən, dayanmadan bütün o xoşa gəlməz hallar, yəni bütün o iddia olunan pozuntularla bağlı ətraflı araşdırmalar aparacaq. Bu araşdırmalar, dediyim ki, kütləvi informasiya vasitələrinin və ictimaiyyətinin demək, müxtəlif arzu edən o nümayəndələri mi deyim, səlahiyyət nümayəndələri mi deyim, vəkil edilmiş şəxslər və yaxud da namizədlərin özlərinin biz dəvət yəqin ki, edəcəyik və onların iştirakınla həyata keçirəcəyik. Ümumiyyətlə, biz çalışacağız ki, bütün attığımız addımlar ictimaiyyətin gözü qarşısında baş versin, şəffaf həyata keçirilsin və qəbul etdiyimiz qərar ümumi Azərbaycan qərarlar, Azərbaycan ictimaiyyətini razı salsın. Ona görə mən bir daha deyirəm ki, bir daha Mərkəz Seçkən Çasadır adını deyirəm ki, Seçki Məcəlləsinin və digər qanunverici laqlarının bütün tərəfləri çox ciddi şəkildə tətbiq edilməklə bütün müraciətlər, yəni adi, sadə, kiçik görünə bilən müraciətlərdən tutmuş ta çox ciddi şəkildə Azərbaycan ictimaiyyətinin diqqətini çəkən bütün müraciətlər tam ətraflı və aşkar şəkildə araşdırılacaq, müzakirə ediləcək və müvafiq qərarlar çıxarılacaq.